Çalışma nömrə 7. 7-də yazır ki, bir qəsəbədən eyni zamanda, eyni istiqamətdə velosipedçi və motosikletçi yola düşdü. 3 saatdan sonra onlar arasındakı məsafə 108 km oldu. Motosikletçinin sürəti velosipedçinin sürətindən 4 dəfə böyük olarsa, onlar arasındakı məsafə, onlar dörd olarsa onların hər birinin sürətini tapın. Onların hər birinin sürətini tapın. Neyirik? Biz bilirik ki, 3 saat ərzində 108 km məsafə yaranıbsa, biz 108-i əgər ki 3-ə bölsək, yəni ki, bu 108-in yarandığı zamana bölsək, sürətlər fərqini taparıq. Çünki eyni istiqamətə hərəkət ediblərsə və 3 saat ərzində 108 km məsafə yaranıbsa, demək birinin sürəti digərindən müəyyən qədər yüksək olub ki, getdikcə, yəni 3 saat ərzində 108 km məsafə 108 km məsafə yaranmış olub. Sürətlər məlum deyil. Sürətlər sadəcə bunu bilir ki, motosikletçinin sürəti velosipedçinin sürətindən 4 dəfə böyükdür. Bizim sürətlər fərqimiz neçə olacaq? 108 bölünsün neçəyə? 108 bölünsün 3-ə. Bu sürətlər fərqidir. Sürətlər fərqi də, yəni ki, o zaman ola bilər ki, motosikletçinin sürətindən nəyi çıxaq, velosipedçinin sürətini çıxaq. Motosikletçinin sürəti 4x götürsək, yəni bilmirik neçədir, onda velosipedçinin sürəti də olacaq neçə x olacaq. Yəni ki, 4 dəfə motosikletçinin sürəti böyük olduğuna görə. Bu sürətlər fərqi də bərabərdir 108 bölünsün 3-ə. 108 bölünsün 3-ə. Artıq tənliyimiz hazırdır. Tənliyi həll etmək lazımdır. 4x-dən x-i çıxanda eləyəcək 3x. 3x-imiz də bərabər olacaq neçəyə? 108-i 3-ə böləndə eləyir 36-ya. X də bərabər olacaq. Yəni ki, sürətlər fərqi 36-ya bərabərdir. Onda x də bərabər olacaq. 36-nı 3-ə bölürük. Eləyir neçə? 12. Oldu 12. Digər motosikletçinin sürəti də 4x idi. 4x-imiz də bərabər olacaq 48-ə. Bu da oldu motosikletçinin sürəti. X velosipedçinin sürəti idi. 12 oldu. 4x də motosikletçinin sürəti də bu da oldu 48. Keçək çalışma nömrə 8-ə. 8-də nə yazır? Yazır A və B məntəqələri arasındakı məsafə 84 km-dir. Eyni zamanda, eyni istiqamətdə A məntəqəsindən motosikletçi, B məntəqəsindən isə velosipedçi yola düşdü. 2 saatdan sonra motosikletçi B-dən 28 km məsafədə olan C məntəqəsində velosipedçiyə çatdı. Onların hər birinin sürətini tapın. Bax, şəkildə verilib, bu motosikletçinin çıxdığı yerdə A məntəqəsindən çıxır, bu da B məntəqəsindən çıxır. Gəlirlər C məntəqəsində motosikletçi gəlir velosipedçiyə çatır. C məntəqəsinə qədər məlumdur ki, B-dən C-yə qədər məsafə verilib 28-dir. Deməli 28 km yol gedib, neçə saata? 2 saata. Motosikletçi isə A-dan çıxıb, gəlib B-yə qədər olan məsafə nə qədərdir? 84-dür. 84-dü gəlib, plus bir də B-dən C-yə qədər olan məsafə neçə? 28-i də getmiş olub. Deməli, motosikletçinin getdiyi yol, 2 saata getdiyi yol 84-dən 28-in cəminə bərabərdir. Ona görə də getdikləri yolları biz motosikletçinin və velosipedçinin getdiyi zamana bölsək, onların sürətini taparıq. İlk öncə velosipedçinin sürətini tapaq. Bizdən də sürətlər soruşur. Cəmi 28 km yol gedib 2 saat ərzində. 28-i neynəyərik? Bölərik. 28-i bölərik 2-yə. Bu da bərabərdir neçəyə? 14-ə. Deməli, nə oldu? Velosipedçinin sürəti oldu 14. Motosikletçi isə A-dan B-yə qədər olan 84 km məsafəni plus da B-dən C-yə qədər olan 28 km məsafəni getmiş olub. Cəmi getdiyi yolu bölsək getdiyi zamana, yəni ki 2-yə, taparıq ki sürəti nə qədərdir. 84-dən 28-in cəmi eləyir 112. 112-ni də, bax, şimdi 2 yazmamışam. 2-yə bölsək. Bölsək 2-yə bərabər olacaq. Sürəti neçə olar? 112. 112-ni də 2-yə böləndə eləyir 56. Deməli, motosikletçinin sürəti də 56 km saatdir.